Muxtar Respublikada həyata keçirilən dövlət qadın siyasəti qadınların istedad və bacarıqlarının üzə çıxarılmasına, onların cəmiyyət həyatında fəallığının artırılmasına əlverişli şərait yaradır. Həyata keçirilən tədbirlər qadınların özünə məşğulluğunu təmin edir, onların maddi vəziyyətini yaxşılaşdırır, büdcəsinə əlavə gəlir gətirir. Əməkdaşımız Kəmal Əliyevanın bu barədə hazırladığı sujetdən izləyək. Muxtar Respublikada istedadlı qadınlarımız öz fəaliyyəti, yaradıcılığı ilə cəmiyyət həyatında mühüm rol oynuyor. Onlar xalqımızın milli dəyərlərinin yaşadılmasına, qədim el sənətinin qorunub saxlanılmasına və təbliğinə öz layiqli töhfələrini verir. Buna görə də dövlətimiz istedadı ilə seçilən belə qadınların yaradıcılıq potensiallarının üzə çıxarılmasını diqqət mərkəzində saxlayır. Onların fəaliyyətinin təmin olunması üçün lazımi şərait yaradır. Onların özünə məxsus sənət dünyasının bəhrələri ilə Naxçıvanqala Tarix Memarlıq Muzey kompleksində fəaliyyət göstərən Əl İşləri mağazasında tanış oluruq. Burada Muxtar Respublikada fəaliyyət göstərən sənətkarlar, sağlamlıq imkanları məhdud şəxslərlə yanaşı, yaradıcı xanımların da əl işləri öz yerini alır. Bu sənət nümunələrinə nəzər yetirdikdə, zərif qadın əllərinin məhsulu olduğu ilk baxışdan diqqəti cəlb edir. Çünki onlar, xalqımıza məxsus milli dəyərləri özündə əks etdirən zərif naxışlara və ornamentlərə həkk olub. Naxçıvan Muxtar Respublikasında qadınların məşğulluqlarının təmin olunması məqsədi ilə Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2016-cı il 11 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının müvafiq bəndinin icrası komitə tərəfindən mütəmadi olaraq həyata keçirilir. Az təminatlı ailənin üzvü olan qadınlarla, sağlam çanları məhdud olan qadınlarla mütəmadi olaraq söhbətlər aparılır, əlaqə saxlanılır, peşə kursları haqqında məlumatlar verilir. Qadınlar öz istəklərinə uyğun olaraq peşə kurslarından cəlb olunurlar. Yaradıcı qadınlarımız ərsiyə gətirdiyi bu əsərlərlə insanların zövqünə oxşuyor. Bir-birindən rəngarəng gəlişləri, müxtəlif bəzək əşyaları, suvenirlər, məişət əşyaları, rəsm əsərləri onların necə birincə zövqə, doyuma malik olduğunu göstərir. Yüksək səbirlə, təmkinlə görülən işlərdə onların bu sənətə olan sonsuz sevgisi hiss olunur. Yaradılan şərait qadınların sənətə olan marağını artırır. Nəticədə isə onların məşğulluğu təmin edilir və bunun da müqabilində əlavə gəlir əldə edirlər. Hər şeydən öncə isə onların əsas məqsədi milli dəyərlərimizi, tətbiqi sənət növlərini yaşadaraq gələcək nəsillərə ötürməkdir. Mən çipsdən əl işləri hazırlayıram. Əsasən əl işlərimi və üstünlük verirəm həyat tərzimizə, adət-ənənəmizə. Bunlar balaca heykəllərdir, qədim əşyalarımızdır. Bu işləri görmək üçün əsas bacarıq, qabiliyyət, bir də səbir lazımdır. Əl işlərimdə daha bir yenilik elədim. İşlərimi çipsdən yox, betondan hazırladım. Daha maraqlı oldu betondan əl işlərim. Çünki əvvəllər əl işlərimlə evləri bəzəyirdisə, indi isə həyətləri, baxçaları bəzəyəcəkdir. Bunlar əsas heyvan fiqurlarıdır, quşlardır, gül qablarıdır. Gələcəkdə istərəm ki, bu işlərimlə sərgilərdə iştirak edəyəm. Muxtar Respublikada qadınların sahibkarlıq fəaliyyəti imkanlarının artırılması məqsədi ilə məqsədyönlü tədbirlər həyata keçirilir. Qadınların dayanıqlı inkişaf üçün səlahiyyətləndirilməsi layihəsi qadınların öz biznesinin genişləndirilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Layihənin yekununda öz uğurlu biznes planları ilə seçilən Muxtar Respublikadan olan 63 qadına, o cümlədən 13 nəfəri sağlam canlara məhdud olan qadına 80% ailə təsərrüfatlarını genişləndirmək və ya qurmaq üçün 20% isə toxuculuq, dərzilik, bərbərlik və s. sahələr ilə məşğul olmaları üçün 43.700 manat məbləğində sərmayə kapitalı verilmişdir. Statistikadan da göründüyü kimi, verilən sərmayə kapitalları əsasən ailə təsərrüfatlarının inkişafına, maldarlıq, heyvandarlıq, arıçılıq, əkinçilik, konservləşdirmə sahəsinə yönəldilmişdir. Həmçinin bərbərlik, toxuculuq, dərzilik sahələrinin də genişləndirilməsi və ya inkişaf etdirilməsi, yenidən qurulması üçün də qadınlara dəstək göstərilmişdir.
Keçirilən bu cür tədbirlərdə bacarıqlı xanımlar fəal iştirak edirlər. Yaradıcı insanların əməyinin qiymətləndirilməsi baxımından əhəmiyyətli olan bu tədbirlər qadınların cəmiyyət həyatındakı fəal mövqeyinə, əl işlərinin satışının həyata keçirilməsi isə onların özünə məşğulluğunun inkişafına müsbət təsir göstərir. Bu sistem ayrı-ayrı fərdləri, onların timsalında ailələrin məşğulluğunu təmin etsə də, digər tərəfdən kiçik və orta sahibkarlığın inkişafına, yeni iş yerlərinin açılmasına da müsbət təsir göstərir.